Salam değerli izleyicilerim, hər biriniz mətbəximdə hoş gördük. Bugün mən sizler için piroq hazırlayacağım. Umaclı piroq. Qeyd edim ki, piroqumuz çok bərəkətli piroqdur. Bir o kadar da dadlıdır. Bize lazım olan ərzaqlar 250 ml istəkan ölçüsüyle 4 istəkan un. Önce unumuzu əliyirik. Unumuzu elədikdən sonra üzərinə 200 ml istəkan ölçüsü və 2 istəkan şəkər tozu əlavə edirəm. Öncə bunları qarışdırıram. Sonra 10 qram qavartma tozu. Üzərindən 200 ml duru yağ əlavə edirəm. Və qarışdırıram. İndi də əlimizlə umacalına gətiririk. Gördüyünüz kimi umacımız artık hazırdır. Bir istekanı götürüp kenara koyuruq. Umacımızın üzerine de yumurtalarımızı əlavə edirəm. 4 ədəd yumurtamız var. Sonra bir istekan qatıq. Karıştır. Bir adet vanilyanı əlavə edirəm. Ve yine de karıştırırım. Gördüğünüz gibi böyle bir kütle alınır. Ne çok katı, ne de çok sıyıqdır. Piroqumuzun xəmri artık hazırdır. Qeyd edim ki, mən işe başlamamızdan əvvəl sobamızı qızdırmışam. Yağ, tavamızın içerisine azca yağ əlavə etdim. Duru yağ. Yaxşıca yağlayıram. Bu piroqda yağlı kağızdan istifadə etməyə ehtiyac yoxdur. Yəni asanlıqla tavadan çıxır. Tavamızı yağladıqdan sonra xəmirimizi içərisinə əlavə edirəm. Tavaya eyni bərabərdə yayırıq. Çox asan və çox tez başa gələn piroqdur. Yəni, hər kəs evdə ərzaqlar olduqdan sonra rahatlıqla hazırlaya bilər. Beləcə yaydıq, indi üzərindən ayırdığımız umacı əlavə edirik.
Gördüyünüz kimi probumuz artık hazırdır. Sobaya koymazdan önce onu qeyd edim ki, sobamız önceden isidilib. Mən digər tavanı ters çevirib probumuzun altına koyacağım ki, probumuzun içi daha da güzel pişsin. Siz de içsə çox yaxşı olar. 25-30 dəqiqəyə probumuz artık hazır olacaq. Və gördüyünüz kimi probumuz pişdi, sobadan çıxdı, hazırdır. Mən qoydum biraz soysun, indi hal-hazırda ilıqdır və doğruyuruq. İstədiyiniz formada doğraya bilərsiniz. Mən paxlava şəklində doğradım. Gördüyünüz kimi probumuz çox gözəl pişib. İçərisində sizlərə göstərim. Heç bir yana xəmir olmaq ehtimalı yoxdur. Üzeri biraz çıxırt-xırtlı. İçi pambıq kimi yup-yumuşaq probumuz alındı. Hər kəsə məsləhət görürəm. Belə gözəl proqu asanlıqla hazırlasın. Nuş etsin. Bugünlük bu qədər. Kanalımıza abunə olmağı, videoları sonradakı baxmağı unutmayın. Hələlik.